24 iyunda prezident Elman Əliyev İrəvana ardıcıl səfərlər ediyən beynəlxalq missiyaların məqsədlərini ifşa elleyərək dedi. Stat Ermənistana baş çəkən rüşvətxor Avropa məmurları və deputatları sərhəddə şəkillər çəkdirir, bizə mesajlar ünvanlayırlar. Ölkə rəhbərinin hədəfində Avropa parlamentinin mandatı altında silahlanan bir qrupun olduğu şübhəsizdir. Xatırladaq ki, Avropa parlamentinin Alt komitəsinin sədri Natalia Loazu 6 nəfərlə birlikdə iyunun 19-unda Laçın sərhədinə gələrək 4 aydır orada keşik çəkən Avropa İttifaqının missiyası ilə birləşdilər. Zəngəzurda dırnaq arası Qarabağ köşk günləri ilə görüşərək sərhəddə və Laçın buraxılış məntəqəsində beynəlxalq qüvvələrin yeridilməsini və BMT-nin təcili qətnaməsini tələb elədilər. Natalya Loazu dedi ki, Rus sülmənanlı qüvvələrini hər yerdə görüb, təkcə Laçın postundan başqa hal bu ki Azərbaycan o məntəqədə bayraq qaldırmağa cəsarət eləyir. Göründüyü kimi 30 ildir Xan kəndinə qanunsuz gələnlərin yolu bağlanıb və sülmərəmli olmayanlar Rusiya hərbi kontingentini regiondan çıxarıb NATO-nu yerləşdirmək, sərhəddi düş xəttinə çevirmək niyyətindədirlər. 22 iyunda AŞPA və Avropa parlamentinin Laçın yolunun naşılmasını tələb edən qətnamələri sinxron, vahid mərkəzdən idarə olunurdu və Erməni mediyası Azərbaycan nümayəndə heyətinin 60 təklifindən heç birinin qəbul olunmamasını bayram etdilər. Elə həmin gün Abş Konqresinin 54 üzvü Biden-la Azərbaycanə hərbi yardımı dayandırmağı və Xan kəndinə dəstək göstərməyi xahiş etdilər. Bəs Natalie Loazonun özü kimdir? Fransanın hakim risluka hərəkətinin üzvü, qədər türkofob, islamofob, afrikalılarla bağlı aşağılayıcı irqçi açıqlamaların müəllifi, səfir vəzifəsində çalışarkən maliyyə cinayətlərini açıqlayan işçisini intihara sövq edilən şəxs. Natalie Loazo həmin məntəqəyə 4 dəfə deputat seçilən Sabik xüsusi xidmət əməkdaşı, Fransanın Balkanlarda casusu Erməni Arnaut Danjyanla birlikdə gəlib. İyunun 24-də 1906-cı ildən fəaliyyət göstərən Ümumerməni Xeyriyyəşilik İttifaqı onun şərəfinə Fransa da Paris meri Valeri Pekrisi iştiraki ilə şükranlıq naharı verib. Ölkə başçısı Məs Pekrisi nəzərdə tutaraq "Hünəriniz varsa bir də gəlin, görək sonra axırınız necə olacaq" dedi. Beləliklə sual olunur. Nə üçün Avropa ölkələri öz ölkələrinin sərhədlərini yaxın şərhdə devirdikləri hakimiyyətlərdən və xaosdan sonra rezim qayıtlarla gələn yüz minləri aşmırlar? Necə olur ki, onların ərazisi suveren və toxunulmazdı, bizə gəldikdə isə hamsa sərhədsiz reportyor, həkim, diplomatdılar? Belə beynəxalq səfərlər üçün hazırlanan sərhəd təxribatları və qətnamələr Avropa dəyərlərinin alınıb satıldığını göstərir və vaxtilə Amerikanın İraqa hücumunu dəstəkləyən şərqi avropalı və keçmiş savit rəhbərlərini suçlandıran Jaq Şirax demişdi ki, o liderlər ən yaxşı şanslarını, susmaq imkanlarını itirdilər. İndi qlobal erməni millətinin Avropa parlamentindəki siyasi korrupsiya şəbəkəsi sülh prosesinə zərbə vurmaqla separatizmin qərb tərəfindən müdafiə olunduğunu göstərdikləri üçün gərək danışmasınlar. Bəli, 90-cı illərin starovoytovlarını indi loazolar əvəzleyib.